bölgelerimizde, rayonlarımızda olan şehir ictimaiyyətinin fikirleri bizim için her zaman önemlidir. Ona göre de Azerbaycan Televiziyasının nəzdində bak böyle bir analitik grup yaradıldı ve öyle onlar mütəmadi olarak hemen rayonlara sefer edirlər. Yerindəcə oradaki izleyicilerin Azerbaycan Televiziyasını seçen tamaşaçıların fikirleriyle maraqlanırlar. Elə dünən analitik grupun üzvləri Bərdədə və Tərtər rayonlarında olublar, şəhər ictimaiyyəti ilə görüşüblər, onların fikirləri ilə maraqlanıblar və bugün də analitik qrupun üzvləri bizim studiyamızın qonaqlarıdır. Qonaqlarımıza gəldikdə isə Azərbaycan Televiziyasının analitik qrupun rəhbəri, əməkdar jurnalist, filologiya üzrə fəlsəfə doktoru Faiq Hüseyev bizim qonağımızdır. Sabahınız xeyir, Faiq bəy, xoş gəlmişsiniz. Əməkdar incəsənət xadimi Profesor İlham Rəhimli. Bizim qonağımızda sabahınız xeyir olsun və Radio Şurasının üzvü publisist Bəxtiyar Qaraca. Xoş gəlmiş Bəxtiyar müəllim. Xoş gəlmişsiniz, salamlayırıq sizi və siz mütəmadi olaraq Azərbaycanımızın bölgələrinə səfər edirsiniz. Bu dəfəki səfəriniz Faiq müəllim Qarabağımız idi, hansı ki elə bizim zəfər tariximizdə də 44 günlük savaşımızda da bu Bərdə və Tərtər az əziyyət çəkmədilər. Baxmayaraq ki, biraz aralıda idilər müharibə zonasından, amma bəli, çox əziyyət çəkdilər. Sizin görüşlərinizi ilk olaraq Faiq müəllim eşidək. Rəşad müəllim, Səvinə xanım, ilk növbədə mən də yaradıcı heyətimizə dəvətə görə təşəkkür eləmək istəyirəm. Çox düzgün vurguladınız. İlk dəfədir ki, bizim analitik qrup sərhədyanı bölgələrimizə səfər eləyir. Və bilirsiniz ki, biz bundan öncə də müxtəlif bölgələrimizə səfərlərdə olmuşduq. Çox maraqlı fikirlər, təkliflər eşitmişdik, hətta müəyyən iradlar eşitmişdik. Bu səfər əlahiddə xarakter daşıyırdı, çünki birbaşa sərhəd bölgələrində düşmənlə, demək olar ki, təmas bölgələrində yaşayan insanlarla görüşmək həm də digər tərəfdən bizim üçün əlavə bir məsuliyyət hissi idi. Çox maraqlı görüş alındı. Mən görüşün spesifik xüsusiyyəti haqqında bir şey demək istəyirəm ki, bizimlə görüşə gələnlərin əksəriyyəti bizim qazilərimiz idi, şəhid valideynləri idi. Çox belə, mənə görə çox təəssüratlı bir görüş oldu. Bir faktı qeyd eləmək istəyirəm ki, orada bir şəhid atasından da tanış olduq. Onun iki oğlu şəhid olmuşdu müharibə zamanı. O bir maraqlı təklif elədi. Dedi ki, biz çox istəyirik ki, bizim şəhid ataları, şəhid anaları gələcəkdə övladlarının şəhid olduğu yerlərə bir səfər etsinlər. Bu səfər təşkil olunsun mərkəzləşdirilmiş qaydada. Bizim üçün də başqa bir formada bir təsəlli olsun. Çox maraqlı bir... İşıqlansın televiziyada bu. Onsuz da zaten biz bunları işıqlandırırıq. Amma bir şey var ki, hamısını çatdırmaq, yəni ki, 365 gün ərzində tutaq ki, 3000 şəhid haqqında əgər biz hər gün sujet versək də hələ ki, çatdıra bilmərik. Amma hər halda mütəmadi şəkildə bizim efir siyasətimizdə bu öz əksini tapır. Bizə orada bir şəhər icra hakimiyyəti tərəfindən maraqlı bir kitab bağışladılar. Tərtərin tarix yazan oğulları çox maraqlı bir kitabdır. Biz bu kitab vasitəsilə bu Tərtər rayonu ərazisində şəhid olan, əslən Tərtərdən olan şəhidlər haqqında da müəyyən bir məlumatlar əldə elədik. Yəni, kiçik bir informasiya vermək istəyirəm ki, Tərtərdə 16 mülkü şəhid oldu müharibə vaxtı, 44 günü müharibə zamanı, 46 hərbi şəhid oldu. Yəni ki, bunlar hamısı bir faktoloji materialdır. Mən çox istəyirəm ki, digər rayonlarımız da bu cür təcrübədən istifadə eləsinlər. Hər rayon arasında şəhid olan oğul və vətən övladları haqqında məlumatlar verilsin. Bu çox yaxşı bir təcrübə olardı. İndi düşünürəm ki, həmkarlarım da bu haqda danışacaqlar. Yeri gəlmiş, bizim başqa bir nümayəndə də bizimlə getmişdi. Mədəniyyət kanalının direktor müavini Ramiz Hüseynov. Təəssüflər olsun ki, müəyyən səhvlər ucubatından bugün bizimlə burada iştirak eləmir. Amma hər halda o da oradaydı və müəyyən təkliflər Mədəniyyət kanalından bağlı səsləndiriləndə Ramiz müəllim də öz fikirlərini bildirdi. İstəyirəm, elə həmkarlar da danışsın, sonra davam etdirək. İlham müəllim, nə gözəl ki, Azərbaycan televiziyası məhz bölgələrimizdə, rayonlarda olan o izləyicilərin də maraqlarına cavab vermək potensialındadır. Mənə maraqlıdır, bax, bugünkü Azərbaycan televiziyasının proqram siyasəti, həmin o rayonlarda yaşayan izləyicilər tərəfindən necə qəbul olunur? Yəni, onların maraq dairəsində olan bütün mövzuları biz işıqlandırırıq. Onlar bunu necə qəbul edirlər və təklifləri nələrdən ibarət oldu? Mən deyim ki, özümüz burada işlədiyimiz üçün demirəm, böyük əksəriyyət deyir ki, biz ancaq dəqiq xəbərləri ASV-dən alırıq, mənəvi əxlaqı dəyərləri qoruyan verilişlərə məhz Mədəniyyət kanalında baxırıq. İdman verilişlərinə, idman kanalında baxırıq. Giley-güzar özəl televiziyalardan çox olur, indi onlar
Bahtiyar müəllim yəqin ki, onların qeydlərinin özlərinin o şurasında müzakirə eləyəcəklər. Təriflərlə yanaşı təklifləri də olurdu. Onlardan məsələ birini Faiq müəllim dedi, çox yaxşı. Dedi ki, elə televiziyanın müşahidəti ilə biz də tutaq bir dəfə Tərtər rayonu, bir dəfə Bərdə, bir dəfə Ağdam, başqa rayonuna gedək. Onlardan bir ikisinin övladı Şuşanın müdafiəsində şəhid olub. Gedib onu görmək istəyir ki, bizim oğlumuzun son döyüşü harda olub. Yəqin ki, indi Faiq müəllim bizim sədrimizlə də danışanda bu barədə fikrini deyəcək. Digər tərəfdən, müəllimlər çox danışırdılar. Ümumiyyətlə, onların bir təklifi, imkan varsa, müəllimlərin problemləri ilə müxtəlif fənlər üzrə ortaya çıxan çətinliklər barədə söhbətlər televiziyanın özündə yox, bölgələrdə keçirilsin. Məsələn, tutaq Tərtərdə keçirilirsə, Ağcabədi, Yevlax, Bərdə ora yaxındır, iştirak eləyə bilər. Bu fikirləri irəli sürdülər. Sonra şəhidlərimiz orada çıxış elədilər, Tərtərdə xüsusən. Özdə şəhidlərimizin valideynləri çıxış elədilər və qazilər çıxış elədilər. Çox maraqlı təkliflər və biraz da giləylərim bildirdilər ki, rayon təşkilatları bəzən onlara ya Bakı təşkilatları müəyyən qayğısızlıq göstərir. O barədə fikirlərini bildirdilər. İlham müəllim, bir məqam məni narahat edir və üçüncə də şamil eləmək istəyirəm Bəxtiyar müəllim bu sualımı. Biraz əvvəl siz söylədiniz, yəni əxlaqi dəyərlər, insanların ekranda görmək istədiyi və Azərbaycan televiziyasının rəsmi xəbərləri, yəni rəsmi mənbə olaraq bunu misal çəkdilər. Hansı yaş kateqoriyalarına aid idi bizim tamaşaçılarımız? Mən deyərdim ki, bütün yaşlar. Məsələ, çox maraqlı özləri gəlirlər. Ağsaqqallar, şəhid valideynləri öndə oturur, müəllimlər bir cərgədə otururdu, cavanlar arxada otururdu. Məsələ, orada yenicə musiqi müəllimi və ya başqa fənlər üzrə müəllimlər var idi, cavanlar biraz da ötkəm çıxış eləyirdilər, bizə də o lazım idi. Yəni, arzularını bildirirdilər. Bütün şəkildə isə mən deyim, bütün rayonlarda ASTV-nin bu üç idman və mədəniyyəti ASTV-nin özünə müsbət yanaşırlar. Tamamilə bir mənalı şəkildə. Təbii ki, qayğılarını da bildirirlər. Bəzi verilişlərin vaxtı ilə efirdə olub, indi yenə onları görmək istəyirlər. Başqa formatda istəyirlər, görsünlər. Sonra orada bir də qazilər çox arzu elədi ki, biz elə qazi kimi deyilməsin. Bizlə söhbətlər də bölgələrdə keçirilsin. Döyüş xatirələrimizi danışaq. Necə hazırlaşmışıq və s. Mənə elə gəlir ki, bizim Faiq müəllim bütün bu danışıqların hamısını Faiq müəllim sistemləşdirir. Yəqin ki, sədrə deyəcək və görünür ki, biz bunların istəkləri əsasında bəzi verilişlərimizdə müəyyən sujetlər əlavə eləyə bilərik. Ola bilsin ki, bəzi verilişlərimizin də formatında dəyişikliyə İlham əmsə, özünüzə qüvvət elə Bəxtiyar müəllim. Siz özünüz də yəni şahidi oldunuz ki, vətən müharibəsi dövründə və ondan sonrakı illərdə də, məsələn, qələbəmizin il dönümündə müharibən başladığı dövrdə və müharibə davam etdiyi müddətdə, o 44 gün müddətində dünyasını dəyişən, yəni şəhidlik zirvəsinə ucalan bütün o qəhrəmanlarımızda elə Mədəniyyət kanalında da, Azərbaycan televiziyasında da verilişlər ərsəyə gəldi. Səhər çağında bir sujetlər onlar haqqında elirdi. Azərbaycan televiziyası da bu ənənəni qoruyub saxladı və bundan sonra da təbii ki, davam eləyəcəyi şəhidlərimizlə bağlı. Çünki onlar bizim qəhrəmanlarımızdır. Necə ki, belə kitablar hazırlanır hər bölgənin, hər rayonun ərazisində məşəhid olan qəhrəmanlarımızı tanıtırmaq məqsədi ilə və elə irəliləyən dövrlərdə də düşünürəm ki, ərsəyə gətirəcəyimiz verilişlərdə bu mövzu mütləq işıqlandırılacaq. Necə ki, elə belə də etmişik. Bu iki il boyunca. Bahtiyar müəllim çiyninə biraz yük çox düşdü. Çünki özəl televiziyalarla bağlı çoxlu suallar ortalığa çıxırdı. Və Bahtiyar müəllim cavab verirdi. Həm də qeydlər aparıbdı. Özü tanışsa daha yaxşı olar. Söhbət edirik o qazilərimizin, belə deyək də, təkliflərinə, fikirlərinə bağlı. Yəqin ki, o müharibə sindromu deyilən bir anlayış var da. Bütün müharibələrdən sonra o döyüşən insanların cəmiyyətə inteqrasiyası. Çox doğru. Bu, vacib məqamdır bu. İndi bizdə də müharibədən çox keçməyib və belə deyək ki, o qazilərimiz, şəhid ailələrini yəqin ki, o əvvəlki diqqəti, qayğını belə deyək daha da artırmalıyıq və
həmişə televiziyaçılar olmalıdır. Və məsələ deyim ki, mən maraqlıdır ki, belə deyim, televiziyanı izləmə, belə görüşümüzün biri oldu Bərdədə Xudayar Yusifzadənin adını daşıyan oxuduğu məktəbin binasında. Təsəvvür edirsiniz ki, bir büstü qoyulub, büstünün önündə tərs çiçəklər və fikirləşirsən ki, bəli, o uşaq bax burada, bu cavanın bax görür, ən bəlkə də həyata nə xoş günləri o divarlar arasında o pillələrdə keçibdi və müəllimlərin gördük. Çox maraqlı bir görüş idi. Və deyim ki, Azərbaycan televiziyası nə dərəcədə izləyirlər ki, hər iki rayonda televiziyamızın ki 67 illiyinə bağlı hamı belə bizi çox ürəkdən, bizi də, sizi də, hamımızı ürəkdən təbrik elədilər. Hətta deyirlər, baxmayaraq bayramdan iki gün keçib, yenə də sizi təbrik edirik. Təbrik edirik. Üzürlü sayın arada müdaxilə etmək məcburiyyətində, çünki ürəyimiz də doludur. Çox təəssüratlarınızı istəyirik tamaşaçılarımızla, eləcə də bizimlə bölüşəsiniz. Şəxsən sizə ünvanlamaq istəyirəm bu sualı. Biraz əvvəl İlham müəllim söylədi, ötkəm gənclər. İstəsə də, istəməsə də, gəlin bunu açıq etiraf edək, Faiq müəllim. Gənclər bu saat hal-hazır ki, çox böyük qüvvədir və Respublikamızda gecən bu gəncləşdirilmə siyasətində gənclərin fikri mən düşünürəm ki, indiki zamanda çox fərqli bir nöqtədədir, çox önəm daşıyır. Ulu öndərimiz də söyləyib gələcək gəncliyindir. Mən istəyirəm, siz uzun illər Azərbaycan televiziyasında, gənclik redaksiyasında çalışan bir əməkdaş kimi, bir jurnalist kimi və rəhbərlik edən bir bu redaksiya jurnalist kimi o gənclərimizi necə gördünüz? Və ya necə görmək istərdiniz? Maraqlıdır. Mən sizə deyim ki, bu hər halda özümüz gördük ki, uzun illər gəncliyimizi bəlkə də yaxşı tanımadıq. Aha. Yəni ki, bu gəncliyin bəzən elə fikirləşdik ki, bu bizdən deyil, bizdən çox aralanıblar, belə deyək də. Daha müasirdilər, biraz inamımızı itirmişdik onlara qarşı. Bəzən adam fikirləşirdik ki, Qarabağla bağlı, torpağımızla bağlı arada fikirləşirdik ki, bu qayıqlar, bu fikirlər, bu belə deyək də israflar bizimdir. Amma onlar göstərdilər ki, yox, yəni elə bu genetik bir şey var, qanımızdan keçdi onlara və onları belə deyək də qisasımız aldılar və torpağımızı da bütövlüyünü təmin elədilər. Mən sizə bir şey deyim, 18-ci ildə o bizim Cümhuriyyətin ilk qurulan vaxtlarında tələbələr vardı, gənclər vardı və ordu yaranır və hamı orduya çağırılır və tələbələrin də bir məsələsi qalmışdı ki, yəni bunlar da orduya getməlidirlərmi? Bizim sonraki baş nazir, o vaxt Maarif naziri idi, Nəsib bəy Usub bəylinin sərəncamı var, deyir ki, bu torpağın müdafiəsi də sizindir, gələcəyi də sizin. Yəni, bunu müdafiə eləmədən tələbə necə deyə bilər ki, mən oxuyuram, müdafiəsinə getmirəm. Yəni, hamı gedirdi, hamı getməlidir, tələbəli, gəncli və o belə deyək də, o ənənə davam edir. Mən elə gəlir ki, bax, bugünkü gənclərimiz də onu göstərdik. Daha yüksələn xətt üzrə davam edir və biz bariz nümunəsində 2 il bundan əvvəl gördük. Faiq mənim kitaba baxırsınız, deyəsən əlavələriniz var. Mən mütləq qaydada əlavə eləyəcəm, nə ilə bağlıdır. Çünki orada maraqlı səslənən təkliflərdən də biri də ondan ibarət oldu ki, rayon sakinlərini istəyirdi. Təbii ki, biz bunu telekanal olaraq gündəmdə saxlamağı düşünürəm ki, gələcəkdə həll etmiş olsaq, hansısa ümumi işin xeyrinə olar. Tərtər rayonuna və Tərtər şəhərinə qəhrəman şəhər statusu verilməsi məsələsi. Həqiqətən deyilir, mən rəqəmlərə faktoloji materialı dəqiq olsun deyə baxıram. Müharibə zamanı 44 gün müharibə ərzində Tərtər şəhərdə daxil olmaqla 40 yaşayış məntəqəsində ümumilikdə 16277 mərmi atılıb. Təsəvvür edin, 21 smerç raketi atılıb şəhərə. Yəni, bu çox böyük göstəricidir və bunun müqabilində tərtərlərin heç biri bir adım da olsun geri çəkilməyib, qaçmayıb, evin eşiyini tərk edib. Hətta bu top mərmi yağışının altında yaşayıblar. Necə ki, Gəncə sakinləri belə deyil. Gəncə, Bərdə, yəni ki, hamısı. Ətraflarındakı bütün binalar darmadağın olunmuşdu, amma onlardan bir nəfər belə öz yaşadığı ətrafdan köçmədilər. Tərtərdə tamam başqa cürdür. Biz məsələ, Faiq müəllim, mən elə bizim qrupumuz, Ramiz müəllim, hamımız getdik, birbaşa ermənilərlə təmasda olan kəndləri gəzdik. Su Qovuşana getdik. Baxın, onların nəzarətində olan kəndlərə, Su Qovuşana qədər getdik. Sonra ermənilər vaxtilə Marağa 150 olan bir yer ki var. Marağadan ki, bura köçürmək ermənilər 150 yazılıb.
o abidən dağıdıblar. Ki, bu, orada inanam, bu ənənə olaraq olsa, məsələn, əgər həqiqətən də qəhrəman şəhər statusu verilsə, çox maraqlı bir təcrübənin əsasını qoymuş olaraq. Çox maraqlı bir ənənə olar. Hı-hı. İnsanlar bu qəhrəman şəhər statusunun daşıyıcıları olaraq bir hansısa bir əlavə stimul əldə etmiş olarlar. Hı-hı. Həqiqətən də bu belədir. Və düşünürəm, gələcəkdə bu yönlü təkliflər yəqin ki, əlaqədar strukturlar tərəfindən işlənəcək, baxılacaq. Mən belə hesab edirəm ki, məqsəd yönlü bir almaqmış olardı. Deyir Faiq müəllim, qəhrəman şəhər istərsəməz insanları elə Azərbaycan xalqı olsun, yəni əlavə məlumatdır bunlar, gələn turistlər olsun, o bölgəyə və maraqlanan şəxslər olsun, istərsəməz bu Azərbaycan həqiqətlərinin daha tez üzə çıxmasında sanki bu da bir yoldur, bu da bir cığır. Əlavə bir stimul olar. Yəni digər tərəfdən bir maraqlı məqam da ondan ibarət ki, bu insanlar birbaşa düşmənlə təmasda yaşayan rayonun sakinləridir. Aha, bəli, bəli. O digər rayonlarımız kimi ən çox zərər çəkən də rayon məhz Tərtər rayonudur. 30 il ərzində də əkində, biçində deyirik bir vaxt olmurdu ki, onlar kimisə həmin o snayperlər vurmasınlar. Bax o bizim o əkində, biçində olan insanlar. Yəni bunlar belə də idi. Bunları deməkdə niyə görə bu kitab açıq faktoloji materiallara baxdıq. Məsələ burasındadır ki, həm Tərtər rayonunda, həm Bərdə rayonunda yaşayan insanlar televiziyaya baxmaqla yanaşı, eyni zamanda televiziyadan başqa tutaq ki, yönlü addımları da gözləyirlər. Ümid bəsləyirlər ki, bu, məsələn, bu cür təkliflərə əgər biz səsləndirsək, gündəmə gətirsək, gündəmdə saxlasaq, ümumi işin xeyrinə olar. Yəni, televiziya sadəcə olaraq, bəli, televiziya sadəcə olaraq tutaq ki, biz ənənəvi şəkildə öyrənmişik də məlumatlandırma, maarifləndirmə, əyləndirmə, sadəcə bu funksiyaları üzərində daşımasın. Aha. Eyni zamanda müasir dövrün əlavə funksiyaları, yeni trendlər yaratmaq funksiyasını da üzərinə götürmüş olsun. Və digər tərəfdən bir şey də qeyd eləmək lazımdır ki, indi öncədən İlham müəllim də vurğuladı, Bəxtiyar müəllim də bu mövzuya toxundu. Təbii ki, bizim özümüzlə bağlı hansısa konkret iradları açıq etiraf edirəm ki, biz orada eşitmədik. Hətta orada müəyyən insanlar gəlin həqiqəti söyləyə qayıtlar ki, bizim ASTV-yə heç elə bir iradımız da yoxdur. Siz gəlmişsiniz, xoş gəlmişsiniz, amma biz gəlsən bura. Çünki bizim iradlarımızın bir 90-95% onlarla bağlıdır. Bizə sadəcə müəyyən təkliflər verdilər. O təkliflərin əsasında təbii ki, biz son dövrlər öz efir siyasətimizdə müəyyən dəyişiklər eləmişik, müəyyən yeni verilişlər efirə gedir. Aha. Və yenə də gedəcək, çünki təşkilat rəhbərinin prinsipal mövqeyi də bundan ibarətdir ki, bu təkliflər əsasında tamaşaçıların rəyləri əsasında hansısa bir yeni yanaşmalar ortaya qoyaq. Bundan başqa biz yerlərdə bizi ilə bağlı hansı bir rəy sorğuları aparırıq, rəy sorğularının əsasında real vəziyyəti qiymətləndirir. Düzdür, son dövrlər bilirsiniz ki, artıq efir reytinglərinin hesablanması üzərində çox böyük işlər gedir. Yeni bir şirkət var Azərbaycandan, Marsa şirkəti. Təqribən 1000 ailə təsərrüfatında people meterlər quraşdırıblar. Biz artıq müəyyən mənada efir reytinglərini əldə edirik. Amma heç bir efir reytingi, inanın mənə, tamaşaçı ilə canlı ünsiyyət əvəz eləyə bilməz. Çox doğru bir məqama gəldiniz. Hələ bu barədə istəyirdim ki, söhbətimizi yeni bir səhifəsinə açaq. Faiq müəllim, bizim sənətdə də belədir, incə sənətdə də belədir. Tez-tez şikayət uyğun bir əsər təqdim eləyəsən və yaxud televiziyada da belədir. Tamaşaçı nə istəyirsə onu təqdim eləyəsən. Yəni belə söhbətlər var. Amma siz söylədiyiniz kimi gedirsiniz o bölgələrdə tamaşaçıların rəyini, fikrini, orada ziyalılarımız olsun, orta nəsil olsun, yaşlı nəsil olsun və burada çox gözəl bir balanslaşma var. O demək deyil ki, sən nə istəyirsən göstərirəm. Yox. Siz bax bu işi çox gözəl şəkildə tarazlayırsınız, balanslaşdırırsınız və xalqa, xalqın istədiyi, görmək istədiyi, baxmaq istədiyi bir görüntünü belə deyək, yeni trendləri, Rəşad müəllim, siz də hamınız gözəl bilirsiniz ki, bir qayda olaraq televiziya formalaşdırır. Yeni istiqamətləri televiziya formalaşdırır. Çox doğru, bəli, bəli. Yəni ki, biz əgər öndə gedən isə, biz hər halda bunu elə bir şəkildə eləməliyik ki, cəmiyyətin ümumi inkişafına xələl gəlməsin. Çox doğru, bəli. Milli mənəvi dəyərlərimiz mütləq qaydada qorunsun. Hı-hı. Çünki orada həmkarlarım da şahid oldular. Nə qədər bu məsələ əsaslı şəkildə irad bildirdi ki, bizim milli mənəvi xalqımıza... Bütün bölgələrdə həmin fikrət qaldırılır. Bütün bölgələrdə olur bu səbəb. Birinci odur. Deyir aləvi... Bizə xas olmayan xüsusiyyətləri efirə çıxartmağa nəyə ehtiyac var? Hap tutaq ki, hansısa bir ailənin, 10 milyonun içində hər cür insan ola bilər. Onun ailə keyfiyyətlərinə, mənfi keyfiyyətlərinə xas olan hansısa bir xüsusiyyətləri şişirtməyə nəyə ehtiyac var? Kriminalların özlərini bu dərəcədə belə dəyişdirirlər səbinə, onlara nə musiqilər, sonra kriminal, Bəxtiyar müəllim dedi, Rəşad bəy, qoyurlar üstünə, kriminalları deyir, çox dəhşətdir, birazdan dədə balasını öldürdü, nə bilim, gəlin qaynananı boğdu. Sanki gözəl bir təklif üçün insanlar ekran qarşısına cəmləmək istəyirlər. Əslində, müasir dövrümüzdə düşünürəm ki, sosial şəbəkələrin bu qədər aktiv olduğu bir dövrdə, xüsusilə gənc nəsli ekran qarşısına toplamaq heç də elə də asan deyil. Burada yalnız və yalnız güclü proqram siyasəti olmalıdır ki, məhz bu nəticəni əldə eləyəsən. Müasir dövrümüzdə Azərbaycan televiziyası sizin də dediklərinizdən biz bu qənaətə gəlirik ki, həqiqətən
həqiqətən də keyfiyyətli tamaşaçı kütləsini öz ekranları qarşısına cəmləməyi bacarıb. Amma təkliflər, düşünürəm ki, onlar öz təklifləri əsasında ərsəyə gələn verilişləri görəndə bu daha da gözəl nəticə verəcək. Elə də gözəl danışırlar. Məsələn, bir təklif doldu Rəşad bəy elə sizin verilişə də deyib. Dedi ki, da biz nə qədər Bakıda olan müğənnələrə, istirada, artistlərinə bax. Bizim rayonlarda da istedadlı kollektivlərimiz var. Olmaz mı, deyir, bir dəfə tutaq ki, səhər çağının bir qrupu, bir yarım saatlik rayondan bir material hazırlasın. Məncə çox yaxın proqram olar, həm də onların görüşlərini alalım. Yer gəlmişkən, Xudayarın adını daşıyan məktəb ilə özü musiqi məktəbidir. Özü musiqi məktəbidir. İstedadlı uşaqlar var, bunu bu adına niyə çıxmıyor? Yığcan tamaşaçı salonu var. Deyir, məsələ, bizdə çox istedadlı vakal oxuyan, muğam oxuyan, xalq mahnıları oxuyan, tar çalan, skripka çalan, piyanina çalan uşaqlarımız var. Olar mı, deyir? Bir dəfə də bizdən eləyəcək. Bu təkliflərin hamısı İlham əlim də vurguladığı kimi artıq formalaşdırılıb, təqdim olunub rəhbəriyə. Düşünürəm ki, yeni mövsüm üçün bu tipli verilişləri biz inşallah görəcəyik. Səbinə xanım, bəyər çox gözəl bir mövzuya toxundu. Əgər vaxtımız varsa, bir onun haqqında da qısa danışaq. Buyurun, buyurun, buyurun. Sosial şəbəkələrlə bağlı. Sosial şəbəkələr həqiqətən də son dövrlər televiziyanın əsas rəqibinə çevrilib. Yəni ki, bunu biz qəbul eləməliyik. Amma bu demək deyil ki, televiziya öz efir siyasətini sosial şəbəkələrin tutaq ki, reytinglərlə mübarizə və yaxud da ki, rəqabət formasında qurmalıdır. Bu, kökündə yanlış bir siyasət olmuş olardı. Biz bir qayda olaraq öncədən vurgulayalım ki, əgər trendi biz aparırıqsa, hər halda bunun üzərində yeni efir siyasətimizi biz daha yüksək dəyərlər üzərində qurmağı bacarmalıyıq. Bir məqamını da qeyd edeyim ki, Azərbaycan televiziyasını yaxından izləyənlər bilir. Bu yaxınlarda Atabəylər serialı ilə də biz kifayət qədər tamaşaçı kütləsinə xitab etmiş olacaq. Bu seriallarla bağlı yer gəlmişkən söhbətlər oldu Səbinə xanım. Bəli. Soruşurlar və biz onu belə deyək. Və yeni digər seriallarında artıq çəkilişlərinə başlanılıb və bu Azərbaycanda ilk tarixi serial olacaq. İnanın, elə sevindilər deyəndə ki, biz də Bəylər filminə ciddi hazırlıq edir. Tizərlərə baxırlar, baxırlar və izləyirlər səbirsizliklə ki, nə vaxtdan artıq ilk seriyası efirə çıxacaq. Ona görə maraqları çoxdur. Çox gözəl. Nə gözəl ki, elə yerində gedib o fikirləri. Bu bizim üçün daha dəyərlidir. Yəni o fikirləri gedib sizin özünüzün toplayıb gətirməyə və burada bölüşməyiniz. Çox sağ olun. İşlərinizdə uğurlar arzulayırıq. İki qaldı sosial şəbəkələri bir məqamda vurğulayım. İnsanlar mənə belə gəlir ki, bir balaca vaxt etibarı ilə də. Əslində, sosial şəbəkələrdə nə görürük? Efirimizdə olan materialları daha qısa, daha konkret, daha belə deyək də, xırda şəkildə təqdim olunur. İnsanlar biraz vaxta da bu saat qənaət edir. Ona görə bir balaca ora yönəlirlər. Amma televiziyanın bu ağırlığı, televiziyanın daha rəsmi olması təbii ki, hər zaman gündəmdədir. Minnətdarıq sizə. Uğurlar arzulayırıq. Təşəkkür edirik və söhbətimizin sonunda bir daha xatırladaq ki, qonaqlarımız əməkdar jurnalist, filologiya üzrə fəlsəfə doktoru Faiq Hüseyev, əməkdar incəsənət xadimi professor İlham Rəhimli, jurnalist Bəxtiyar Qaraca idi. Dostlar, minnətdarıq, uğur olsun hər birinizə. Bizim o biri dostumuz da Ramiz Hüseynov. Bəli, ona da buradan uğurlar arzulayırıq. İnşallah gələn dəfələrdə onu da görəcəyik burada. İnşallah.